Salam, Vaşinqtonda Amerikanın Səsinin televiziya studiyasından xoş gördük. Qarşınızda ekonomi proqramı ilə Əzizə Göyüşzadədir. Bugünkü verilişimizdə müzakirə olunacaq əsas mövzular. Neftin qiyməti düşüb, daha sonra isə qalxıb. Afrikada İslam bankçılığı artmaqdadır. Donald Trump yeni İnkişaf Yardım Agentliyi yaradıb. Çərşənbə axşamı Səudiyyə Ərəbistanı istehlakçıların tələbatını qarşılayacağını vəd edəndən sonra neftin qiyməti son 2 ayın ən aşağı səviyyəsinə düşüb. Lakin daha sonra diqqət ABŞ-ın neft ixracatçısı olan İrana qarşı gözlənilən sanksiyalarına yönəldiyi üçün neftin qiyməti çərşənbə günü barelinə 77 dollara qalxıb. Lakin zəif tələbatla bağlı narahatlıqlar hələ də mövcuddur. Qlobal meyar sayılan Brent çərşənbə günü 52 sent artaraq 76.96 dollar təşkil edib. Bundan öncə isə səhər radələrində 75 dollara düşüb. Bu da 24 avqustdan bəri ən aşağı göstərici olub. ABŞ-ın WTI adlı xam nefti də 65 sent artaraq 67.08 dollar təşkil edib. İqtisadi artım və tələbatlarla bağlı zəif gözləntilər və təchizatla bağlı azalan narahatlıqlar fonunda xam neftin qiyməti çərşənbə axşamı kəskin şəkildə düşüb. Brent isə 4.3% azalıb. Amerika Neft İnstitutu adlı sənaye qrupu çərşənbə axşamı bildirib ki, ABŞ-ın xam neft ehtiyatları gözləntiləri ötüb keçərək 9,9 milyon barel artıb. İqtisadi gözləntilərlə bağlı narahatlıqlar səbəbiylə səhimlərin satılması çərşənbə axşamı xam neftin qiymətinə təsir göstərib. Dünya səhimləri isə çərşənbə axşamı təzyiq altına qalmağa davam edib. Beynəlxalq Enerji Agentliyi kimi idarələr zəif iqtisadiyyat səbəbiylə 2019-cu ildə neftə tələbatı artımın yavaşlayacağını təxmin edir. ABŞ-ın İrana qarşı sanksiyalarının təchizatı azaldacağı gözlənildiyi üçün digər istehsalçılar, xüsusilə də Səudiyyə Ərəbistanın lazım olduğu təqdirdə təchizatı artırmağa hazırdır. Səudiyyə Ərəbistanın Enerji Naziri Xəlid Əl-Fəlih çərşənbə axşamı deyib ki, Səudiyyə Ərəbistanı istehsalçıların razı olduğundan əmin olmaq üçün tələbləri qarşılayacaq. Bəzi təhlilçilər deyir ki, buna baxmayaraq ilin sonuna dək qiymətlər yenidən arta bilər. Dünya boyu İslam üslubunda bankçılıqdan istifadə artır, xüsusilə də Afrikada. Bu cür bank sistemində müştərilərə nə faiz verilir, nə də faiz alınır. Transaksiyalar fiziki aktivlərə əsaslanır. Bu cür banklar haram hesab edilən spirtli içki, donuz əti və qumar sənayelərinə sərmayə qoymur. Kontinentin maliyyə mərkəzi sayılan Cənubi Afrikada İslam bankçılığı azlıq müsəlman icması arasında popülarlıq qazanır. Fərhan Mutiyar ailə biznesinin başına keçəndən sonra fərqli bir şey etməyə qərar verib. O, 40 ildir Johannesburg-un ən köhnə Hindistanlı alış-veriş mərkəzində gəlinlik dükanına sahib olan atasını ənənəvi bankçılıqdan uzaqlaşıb yenicə yaranan İslam bank sisteminə keçməyə inandırıb. O deyir ki, proses çox rahat idi. O, bankları belə dəyişməli olmayıb. Çünki ölkənin ən böyük tam xidmət göstərən banklarının hər biri İslam bankçılığı xidmətindən istifadə edir. Bir neçə xırda şeyi dəyişmək, yəni ənənəvi bankçılıqdan İslam bankçılığına keçid etmək dəyişiklik yaradır. Ənənəvi bankçılıqda sənə kredit verilir. İslam bankçılığında isə sənin yerinə pul investisiya edilir. Biri səninlə gəliri bölüşür, digəri isə faizdən gəlir əldə edir. Cənubi Afrikanın First National Bankında İslam bankçılığı xidmətinin başçısı deyir ki, İslam bankçılığı artır. Lakin banklar özəl şirkətlər olduğu üçün o bununla bağlı çox detal paylaşmır. Biz sabit artım müşahidə edirik və bu, təkcə First National Bankının deyil, İslam bankçılığından istifadə edən digər bankların perspektivindən də belədir. Həmçinin deyir ki, İslam bankçılığının geniş miqyaslı faydaları var və buna misal olaraq, 2014-cü ildə Cənubi Afrikada 500 milyon dollarlıq İslam uyğun sukuk adlı istiraqı göstərir. We're beginning to see the emergence of this coming through in East Africa because for the first time we're hearing of governments like the Tanzania. Məncə biz bunun Şərqi Afrikada artıq istifadə olunduğunu görürük. Çünki biz ilk dəfə olaraq Tanzaniya, Kenya, Nigeria hökumətinin sukuk barədə danışdığını şahid oluruq. As the prominence of sukuk and the success. Lakin hər kəs buna inanmır. Sadıcı İmtiyaz xan deyir ki, o, İslam bankçılığının faizlə gəlir arasında qoyduğu fərqin sırf semantik olduğunu düşünür. Çünki onlar yenə də faizli işləyir. No, I do not use Islamic banking. I feel that Islamic banking, the root starts from the... Xeyr, mən İslam bankçılığından istifadə etmirəm. Mən düşünürəm ki, İslam bankçılığının əsasında normal bankçılıq dayanır. Faizsiz İslam bankçılığı deyə bir anlayış yoxdur. There is no such thing as non-interest Islamic banking. Lakin Mutiyar deyir ki, o, digər biznesmenləri də İslam bankçılığına keçməyə inandırmağa çalışır. Mən müsəlman olaraq inanıram ki, doğru əməli etmək daha xeyirlidir. Bu səbəbdən də mən gələcəyi İslam bankçılığında görürəm.
Bəzi müsəlman mağaza sahiblərinin tərəddüdləri var. Digərləri isə İslam bankçılığına yönəlməyi düşünür. Çünki onlar deyir ki, dinlərinə əməl edərək pul qazanmaq onlar üçün daha çox məna kəsb edir. Prezident Trump yeni xarici investisiya idarəsinin yaradılmasına dair qanun imzalayıb. Bu yeni qanun inkişaf etməkdə olan ölkələrə infrastruktur layihələri üçün 60 milyard dollarlıq özəl kreditləri asanlaşdırmaq məqsədi daşıyır. Bəziləri bunu seçki kampaniyasını beynəlxalq yardımı kəsməyə nəzər tutan Amerika birinci strategiyasına əsaslayan prezidentin mövqeyinin dəyişməsi olaraq görür. Lakin bu addım Çinin Afrika, Asiya və Latin Amerikasında artan nüfuzun qarşısını almaq məqsədi daşıyır. Efiopiyanın Addis Ababa şəhərindən kənarda yerləşən Furi Libu stansiyası Səhra-Altı Afrikadakı ilk müasir yüngül risli dəmir yolu xəttinin əsas dayanacağıdır. Bu dayanacaq dənizə çıxış olmayan Efiopiyanı Ədən körfəzi və Qırmızı dənizin əsas limanları ilə birləşdirir. Nəhəng infrastruktur layihəsini Çin maliyyələşdirib. Trump administrasiyasından yüksək rütbəli insanlar Asiyaya və dünyanın digər hissələrinə səfər edəndə Çinin bizim payımızı ələ keçirdiyini gördülər və hərəkətə keçməli olduqlarını anladılar. Və onlar hərəkətə keçdi. Ötən ay Trump administrasiyası hər iki partiyanın dəstəklədiyi Build Act adlı qanuna əsaslanaraq səssizcə ABŞ Beynəlxalq İnkişafı Maliyyəsi Korporasiyası adlanan yeni İnkişaf Yardım İdarəsi təsis edib. Bu addım Vaşinqtonun dünya ilə əlaqələrini dəyişmək planının bir hissəsi olaraq xarici yardımı dayandırmaq istəyən prezident üçün böyük dəyişiklikdir. Biz qlobalizm ideologiyasını rədd edirik. Yeni idarə Xarici Özəl İnvestisiya Korporasiyasını əvəzləyəcək və daha böyük səlahiyyətlərə və maliyyəyə sahib olacaq. Trump və bəzi respublikaçılar daha öncə OPEC-a son qoymaq istəyirdi. Çünki onlar inkişaf etməkdə olan ölkələrdə biznes aparmaq istəyən şirkətlərin kredit almalarını asanlaşdıraraq hökumət resurslarının doğru şəkildə istifadə olunmadığını düşünürdü. Lakin onlar bir kəmər bir yol layihəsi, yəni Çinin dünya boyu infrastruktur layihələrinə trilyonlarla dollar sərmayə qoyması ilə üzləşdirər. Bu layihə Pekinin geosiyasi mövqeyini gücləndirib, lakin sərmayəni alan ölkələr bəzi problemlərlə üzləşir. Çin beynəlxalq maliyyə sektorunun narkobaronuna çevrilib. Hazırda qlobal səhnədə artıq kreditlərin davamlılığı barədə daha çox müzakirə aparılır. Çünki onlar şəffaf və beynəlxalq normalara uyğun olmayan şərtlər altında rahat kredit verir. Pekin, kreditlərinin inkişaf etməkdə olan ölkələr üçün borc tələsi yaratdığını dair iddiamları rədd edir. 60 milyard dollarla Çinin dünya boyu investisiyalarına qarşı mübarizə apara bilməyəcək. Lakin idarənin təsir əhatəsi digər beynəlxalq kredit təşkilatlarının əməkdaşlığı ilə arta bilər. Ekonomist verilişində bugünlük bu qədər. Gələn həftə iqtisadi xəbərlərlə yenidən qarşınızda olacağıq. O zamana dək siz bizi Amerikanın səsi.org-da izləməyi unutmayın. Sağ olun, salamat qalın.